Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğludur. Biz onunla Konstitusiyaya gözlənilən dəyişikliklərdən və Dağlıq Qarabağ münaqişəsi ətrafında gedən son müzakirələrdən danışacağıq. Hoş gəlmişsiniz Mir Mahmud bəy. Təşəkkür, xoşunuz olsun. Əvvəlcə soruşaq ki, referendumla bağlı gözləntiləriniz nədir? Artıq konstitusiyaya bəzi dəyişikliklərin olması planlaşdırılır. Azərbaycanda artıq bu hakimiyyətin zamanında üçüncü böyük referendum olacaq konstitusiya dəyişikliklərlə bağlı. Bu dəyişikliklərə ilk baxışda fikrim belədir ki, buna heç ehtiyac yox idi. Yəni, Azərbaycan cəmiyyəti bu hakimiyyətlə o qədər barışıb ki, bütün siyasəti ilə hər hansı bir dəyişikliyə ehtiyac duymur. Və yaxud istənilən dəyişikliyi, hətta konstitusiyanın maddələrinin yerindən tutmuş bölmələrinin adına qədər dəyişdirilsə belə, bu cəmiyyətin kefinə deyil. Yəni, bunu qəbul edir. Ona görə də əziyyət çəkib bu təzədən əlavə xərclər, vaxt, hətta bülüten çap eləməyə xərclər və s. buna ehtiyac yox idi. Amma bir halda ki, ehtiyac duyublar. Bu da indi ona bizim qalır şərh verməyimiz yalnız. Həm vətəndaş olaraq, həm siyasətçi olaraq və bu dəyişikliklər Azərbaycanda ehtiyac duyulmayan bir dəyişikliklərdir. Bu hakimiyyət dediyim kimi, əgər qanunları bu cür qəbul edirsə və buna bu cür münasibət bildirirsə, istənilən ən gözəl bir məsələni, ən yaxşı və hamının dünyanın qəbul elədiyi bir məsələdir. Məsələn, azad və demokratik seçkiləri belə keçirirsə və insan haqlarına bu cür münasibət bəsləyirsə və insan haqları ilə bağlı Azərbaycan dünya dövlətləri sırasında dünyadakı insan haqlarına, azad, ədalətli seçkilərə münasibətlə bağlı konkret o bir qaydalara və cədvəllərə uyğun gəlmirsə, da onda bunu heç keçirməyə də ehtiyac yoxdur. İstəyirsiniz, kim olur olsun, necə olur olsun, bu məsələlər yəni sanki bir əlin, bir çubuğun, bir dirijor çubuğunun istədiyi kimi yerinə yetirilir. Ona görə də indi istərsə birinci vice-prezident olsun, 10 vice-prezident yox, 20 vice-prezident olsun və yaxud 1 vice-prezident olsun, o əgər konkret şəxsin istək və arzularına uyğun gələcəksə belə olacaq, gəlməyəcəksə yox. Məsələn, indi ən gülməli işlərdən birisi prezidentin istədiyi vaxtda və yaxud hansısa bir qərarları yerinə yetirməyədə, yaxud intizama görə parlamenti buraxmaq səlahiyyəti. Buna da ehtiyac yoxdur. Parlamenti özü təyin edir. Tərkibi özü müəyyənləşdirir, özü bunu deyirsə filan və deməli bir şov məsələsi var burada. Sizcə o şov nə üçündür? Bu şov birincisi ona görədir ki, yəni Azərbaycanda da demokratik qaydalar var, görürsünüz qanunlar işləyir. Yadınızdadırsa, gənc nəsil bəlkə də xatırlamaz, 1995-ci il konstitusiyasının böyük bir bölməsi keçid müddaları idi. Bu keçid müddalarında da 20-dən artıq maddə vardı. Məsələn, orada biri buydu ki, filan-filan vəzifələrdə olanlar, nazirlər həm də millət vəkilləri idilər. Qanunla da bu olmazdı qəti şəkildə, amma 19%, yox, 20%-ə qədər idi, belə deyək ki, onların limiti var idi və 19 komitə sədri, nazir və s. həm də millət vəkili idi. Yəni, bu keçid müddalarının bir müddəti bitdi və s. və bunlar oldu. Və bu şov daha çox ona hesablanır ki, məncə daha çox hesablandığı məsələ kefin belə istəyirə hesablanır. Mən belə istəyirəm. Və yaxud belə, bu məsələrdə bu məsələlər belədir və s.dir və s.dir, belədir. Vaxtı ikən 95-ci ildə, 96-cı ildə adətən bir az onda azadlıq vardı, bir az demokratiya vardı. Parlamentdə bəzən əhval ruhiyyəyə uyğun olaraq, istək və arzulara uyğun olaraq canlı yayımlar olurdu. O komitə, indi komitə adlanır, o vaxt komissiyaydı. Komissiya üzvlərində biz də bəzən bir neçə komissiyanın üzvü olurduq. İndi ixtisasa görə olurdu və s. belə. Mən bir gün komissiyamızda təklif elədim ki, iki komissiyanın üzvü idim, komissiyanın birində təklif elədim ki, gəlin cəmiyyətimizə belə bir mesaj verək. Məsələn, adətən müraciət forması belədir, hörmətli sədir, hörmətli millət vəkilləri, belə müraciət eləyirdi. Gəlin belə eləməyək ki, deyək ki, hörmətli qardaşım, əziz dostlar, qohumlar və qardaşlar belədir və bir neçə millət vəkili. Qoy cəmiyyət də bilsin ki, burada bir neçə millət vəkili var.
Mənə dedilər ki, komissiyanın sədri dedi ki, bilirsən, sən axır vaxtlar bəzi məsələlərə doğru münasibət bəsləmirsən və s. və s. Vallahi belə idi. İndi də belədir, biraz fərqlidir. Sənin hörmətli İlham Əliyevin özünün də parlamentdə olduğu dövrlər vardı. 95-2000-ci il. Yəni, bilirsiniz, hər zamanda bir qəribəliklər var ki, və bu qəribəlikləri də Azərbaycan cəmiyyətinə istər-istəməz qəbul elətdirirlər. Çox adamın bax, bu konstitusiya dəyişiklikləri ilə bağlı referendum keçirilməsi, bu təşəbbüsünə çıxış etmək haqqında az məlumatı var. İndi də bilmirəm, yenə bir, belə bir qayda var. Adətən sərəncamları və s. yəni bu böyük dəyişiklikləri və cəmiyyətə təsir edəcəkləri gün başlayanda eləyirlər. Bizdə də bu Tarif Şurasının qərarlarına uyğun olaraq da 18 iyulda da axşam saatlarında prezident sərəncamı elan olundu. Yəni, biraz ertə olsaydı olmazdı mı? Cəmiyyətində biraz xəbər olsun. Elə bil ki, hər şey öyrənilib ki, axşam gün batandan sonra, qaranlıq düşəndən sonra və gecə filan da nə idi bu? Və nə isə də indi hər kəs bunu belə istəyir yəqin. Ölkədəki hadisələr cəmiyyət maraqlı deyil, maraqlanmır ölkədəki hadisələr bu cür deyirsiniz. Bəs müxalifət narahatdırmı? Müxalifəti narahat eləyirmi cəmiyyətdə, ölkədə baş verənlər? Əslində Azərbaycanda, məsələn, deyək ki, problemin həlli lazımdır, istənilən problemin həlli. Məsələn, Qarabağ problemin həlli, indi elan elədiniz də bizim mövzumuz, təxminən söhbətimiz bu istiqamətdə olacaq belə. Amma Azərbaycanda hakimiyyət bütün məsələləri yönəltdiyinə görə, kütləvi informasiya vasitələri, bütün məsələləri, əgər varsa, azad, demokratik bir media varsa, bunlar həll elədiyinə görə, yəni sanki və istiqaməti onlar kurs götürdüyünə görə, nə toxum səpəcək isə onun nəticəsini alacaq. Bu olduğuna görə nəsə nəticə əldə eləmək olar. Bunlar yoxdur deyə və ona görə də daha müxalifətin də bu və ya digər dərəcədə fəaliyyətinə, yəni, ehtiyac nə qədər əşhəd və ehtiyac varsa belə, fəaliyyətinə meydan yoxdur. Yəni, nədir, biz qərarlar qəbul edirik, bəyanat veririk. Dünən hətta yaydığımız təbriki belə, yaymaq istədiyimiz təbriki belə, əgər yayan və yaxud medianın o rıçaqlarda oturanlar xoşu gəlirsə adamdan, onu yayır. Şəxsi müstəvidə yayılır. Biz onun özünü təbrik eləyirik. Bütün medianı təbrik eləyirik. Dünən Milli Mətbuat günü idi. Yeri gəlmişkən sizin və elə bu efir vasitəsi ilə də indi elə bayram dünəndə indi bu günləri təbrik eləmək olar. Hər kəsi təbrik eləyirik ki və bu böyük bir işdir və böyük xidmətdir. Hətta bu o dərəcə bizim gördüyümüz işlərdən də üstündür mətbuatın gördüyü iş. Ona görə ki bizim işimizi də onlar işıqlandırır. İstəsə işıqlandırır, istəməsə yox. Ona görə bizim fəaliyyətimiz də birbaşa sizinlə media ilə bağlıdır deyə bir daha sizin simanızda isə bütün media mənsublarını təbrik eləyirəm. Yəni, məsələlər o qədər bilərəkdən bir-birinə ya qarışdırılıb və yaxud asılıdır bir-birindən. Müxalifətin bu cəmiyyəti hərəkətə gətirmək istəyi də istək olaraq, arzu olaraq qalır. Və deyirlər ki, daha nə istəyirsiniz ki? Hər şey qaydasındadır, hər şey yerindədir və belədir. Parlament seçkilərində deyirdilər ki, siz niyə gəlmirsiniz ki, düzdür, özümüz şəxsən iştirak eləməsək də, buna imkan yaradılmasa da, indi də deyirlər, çox aktual bir məsələdir. Deyirlər, qardaş, seçki bir dəfə olar, bir dəfə də olub da, biz möhtərəm prezidenti seçmişik, məsələ qutarıb həll olub, nə, yenə də seçki başlamışsınız. Yəni, cəmiyyət bu dərəcədə məsələlərə, belə deyək ki, ayıq sayıq baxır, dırnaq arası. Bu ayıq sayılıqda müxalifətin rolu nə qədərdir, yaxud günahı nə qədərdir? Günah məsələsi ayrı bir məsələdir, ayrı müstəvidir. Rolu kifayət qədərdir. Yəni, bizim də orada məsuliyyət payımız var və həddinin artıq çoxdur. Zamanında məsələləri düzgün hesablamamışıq, başlanğızdan düzgün hesablanılmayıb. Başlanğızda bu cür müxalifət olanların böyük əksəriyyəti zamanında iqtidar olub, amma iqtidarın mahiyyətini doğru dürüst qəbul eləmədiyinə görə və iqtidarda olmağın deyək ki, Azərbaycan cəmiyyətində nə qədər xeyri var onu dəyərləndirmədiyinə görə bu gün müxalifətdədir və fərqində də deyil ki, bu müxalifətdə də olaraq paramparça olaraq və davam etməkdədir. Bütün məsuliyyət, təbii ki, bizim özümüzə olana aid olan məsuliyyət bizim üzərimizdədir, biz o məsuliyyətdən qaçmırıq. Amma bütün məsələlərin cavabını isə təbii ki, iqtidar verəcək doğru və yalan qərarları ilə, hərəkətləri ilə və fəaliyyəti ilə. Artıq Konstitusiya Məhkəməsinin referendum aktına baxacağı tarix də açıqlanıb, iyulun 25-də məsələyə baxacaq. Sizcə, niyə hökumət bu qədər tələsir?
Hətta biraz da deyək ki, saatı da dəqiq olubdu və ondan əlavə həm də Yapon yetkililəri razılıq veriblər. Belə bir açıqlama verdilər səfərlərimizə dünən. Hətta bu ilin 2016-cı ilin ildə referendum keçiriləcək. Mənə elə gəlir ki, onlar mesaj veriblər. Hətta 2016-cı ilin sonuna qədər prezident seçkiləri də keçirilə bilər. Növbədən kənar nə üçün? 7 o 5 illikdir, indi 7 illik eləmək lazımdır. Yəni, bunu da eləyə bilərlər. Bu, onların əlində səbəbi nədir? Tələskənlik, Türkiyədə baş verənlərə biraz sanki elə bil ki, cavabdır. Narahatçılıq var. İndi şərhçilər də xüsusi olaraq deyirlər ki, məsələn, İlham Əliyevin məşhur açıqlamasının birində bu vardı ki, hədəfdə mənəm. İndi təhlilçilər də bunun üzərində çox dayanırlar və bu hədəfdə olduğuna görə bu konstitusiya dəyişikliklərini və s. bunları eləyir ki və burada adamın yadına Axundovun aldanmış kəvakibi düşür. Yəni, yalnız nəsə elə bir tələskənlik ona görədir ki, hər şey baş verərsə, eləyərsə, heç olmasa biraz ötsün eləsin. Azərbaycanda Azərbaycan problemlərinin həlli ilə məşğul deyil bu, bütün bu hərəkətlər göstəricisi odur ki, iqtidar Azərbaycanda öz hakimiyyətlərinin ömrünü uzatmaqla məşğuldurlar. Nəyin bahasını olursa olsun, necə olursa olsun. Amma unutduqları bir şey var ki, üzr istəyirəm, yəni əvvəllər bu Sovet zamanında bir 5 illiklər vardı, filan vardı. Sonra da bir 7 illik də oldu bir dəfə cəmisi. O da cəmisi bir dəfə oldu və belə deyək. Və yaxud deyək ki, Türkiyə çalışır ki, prezident seçicilərinin səlahiyyət müddətini prezidentin 7 illikdən 5 ilə endirsinlər bizdən və digərlərinə nümunə götürürlər. Bizdə də başqa bir nümunəyə barış gedir, hazırlıq gedir ki, sanki belə olsun. Və bir tələskənlik sadəcə olaraq bizim bilmədiyimiz bir şey də ola bilər. Bəzi əsərlər var ki, bizim nə qədər nəyisə təhlil eləsək də, şəxsi mülahizələrimiz olsa da, bilmədiklərimiz də var şübhəsiz ki, burada pərdə arxası, kadr arxası çox şeylər var. Təxminlər var, amma dəqiq olmadığına görə nə seyircini, nə özümüzü aldatmalı deyilik. Və bu burada nəsə bir qaynayır, amma qaynadığını bilirik. Amma nə qaynadığından xəbərimiz yoxdur. Referendum məsələsi ictimai müzakirəyə də çıxarılmayıb, Məhbud bəy. Sizcə səbəb nədir? Məsələn, KHCP olaraq baş verənlərə etiraz bildirəcəksinizmi? Həmin vəziyyət partiyada ən azından müzakirə olunubmu? Bu, bizim toplantımızdan sonra, elə günün sonunda olduğuna görə, həmin günün toplantımız var idi, olmayıb və inanmıram ki, ictimai müzakirədə olsun. Olsa belə, seçilmiş adamları və yaxud seçilmiş adamların tərkibi olmaz, seçilmiş olmasa da bütün partiyaları dəvət eləsələr belə onun canlı yayımdan ictimai müzakirəsi olmayacaq. Yazılacaq, sonra redaktor olunacaq və s. efirə veriləcək. Yəni, yəqin ki, belə olacaq. Biz məsələni bazar ertəsi müzakirə eləyəcəyik 2 gün sonra və münasibətimiz də olacaq. İlkin münasibət bundan ibarətdir ki, bu şəxsi münasibətdə dedim bunu və bir daha altıncı zərəq demək istəyirəm ki, Azərbaycanda heç bir konstitusiya dəyişikliyinə heç bir ehtiyac yox idi bütün mənalarda. Amma da bir halda ehtiyac duyurlarsa, yenə də bu əlavə xərcin də çəkilməsinə ehtiyac yoxdur. Nə üçün? Ona görə ki, hökumət nəyi istəyərsə bir sərəncamdan həll eləyə bilir. Məsələlərini də həll eləmək olardı. Da bunu yalandan, doğrudan, konstitusiya dəyişiklikləri deyib, xüsusi olaraq da belədir, bu dəyişiklikləri xalq mı arzulayırdı? Buna bir sosial tələbat mı var idi? Azərbaycan dövlətçiliyi bütün bunlardan mı asılı idi? Bu sualların hamısının cavabı yoxdur. Yəni, yox cavabıdır. Mir Mahmud bəy, KHCP-nin o cümlədən digər müxalifət partiyalarının ölkədə baş verən siyasi proseslərə, ümumilikdə proseslərə sanki reaksiyası bir qədər gecikmiş olur. Nə ilə bağlıdır? Dediyim kimi, bunun bir hissəsi bizim mövqeyimizdən, fəaliyyətimizdən asılı deyil. Hətta adamın özünü təbrik eləyirik, təbriki vermir. Yəni, media ilə bağlı. Məsələn, konkret olaraq ən aparıcı medialar belə bunu vermədilər dünən. Məsələn, dünənki Milli Mətbuat Günü ilə bağlı. Bunu vermirlərsə əgər, baş açmaq olmur orada. Xüsusi olaraq ki, yəni, nədir, adımız mı təhlükəlidir? Partiyanın adı mı təhlükəlidir, yoxsa bizə bir qadağa var mı, bəlkə bizim xəbərimiz yoxdur, biz bunu bilmirik, belə deyək. Gecikməyin ikinci səbəbi isə məsələlərin, əsasən bu məsələlərin qadağadan başqa bizim özümüzün də bir asla gəldiyimiz var yəqin ki. Mediyamız, özümüzün şəxsi mediyamız yoxdur. Ondan sonra belə deyərlər ki, sosial şəbəkə Azərbaycan üçün ancaq və ancaq söhüş bir tribunasıdır və təhqir tribunasıdır. Azərbaycan türkcəsində nə qədər
neçə cür, neçə mərtəbəli söyüşlər varmış adam indi-indi bilir və bu dil ancaq və ancaq funksional olaraq söyüşə və təhqirə xidmət eləyir, çox ayıb bir məsələdir və ona görə də yəni biz bu məsələlərdə yubanırıq. Amma Azərbaycanda böyük dəyişiklik etmək imkanının zəifliyi də bir də ondadır ki, cəmiyyət sanki bu dəyişikliyə biganədir. Cəmiyyət biganədir. Biganədir. Mən Mahmud Bey, son dövrlər ölkədə ciddi hadisələr baş verdi. Məsələn, sosial problem idi. Elektrik enerjisinin qiyməti qəflətən bahalaşdı. Ölkədə bir nüfuzlu universitet və bir telekanal bağlandı. Müxalifət partiyası olaraq hansı etiraz üsulunu seçəcəksiniz? Hansı nəyi? Hansı etiraz üsulunu seçəcəksiniz? Biz bəyanatlardan o tərəfə bir iş görə bilmirik. Və bu gün, yəni mövqeyimiz bundan ibarətdir. Hal-hazırda nəyi ən böyük məsələlər desək ki, etiraz piketi keçirəcəyik və s. Bunlar da gecikmiş məsələlərdir. Yəni burada da günah mətbuatdadır mı? Xeyr, burada günah özümüzdədir. Yəni bizim özümüzdədir, cəmiyyətimizdədir və s.dir. İndi biz piketdən ötürü mütləq müraciət eləməliyik cənab Hacı Bala müəllimə. Və o da bu 5 gün müddətində buna cavab verməlidir. 5 günə qədər də artıq rektor da yığışını eləyib çıxıb gedir. Artıq Qafqaz Universiteti də bağlıdır və heç AİNES də deyəcək ki, sizin müdafiənizə bizim ehtiyacımız yoxdur. Yəni, məsələn deyək belə. Amma bu da biraz başqa bir xüsusi cəhətdir. Nədir o cəhət? Biz bilirsiniz, bu məsələləri doğru dürüst təhlil də eləyə bilmirik. Universitet açılıb, deyək ki, hökumətin, dövlətin özünün razılığı ilə və iki tərəfli qarşılıqlı razılaşma ilə. Da orada universitetin üzərində indi deyirlər, demirlər, bilmirəm. Bu binanın özü F, nə bilim, G yazılmağına baxmayaraq. Binanı yuxarıdan baxanda görünüşündə F, G-dir. Yəni, bina tikilib o cür, o üsulda. Bundan asıl olmayaraq. Nəyin necə olmasını asılmıyor. Bu razılıq verilib uzun illər və işləyibdir. İndi də SOKAR bunu alır, nəsə olur, ad dəyişikliyi və s. olur. Siz təsəvvür eləyin ki, maraqlı bir şey deyin. Bizim indi az qala düzdür, böyük elçiyə heç nə demək olmaz. O, dövlət təmsilçisidir. Amma Azərbaycanda deyirlər bəzən, deyirlər ki, mən onu çağırdım, mən onu qovdum buradan və s. belə şeylər olub Azərbaycan çağdaş tarixində və s. İndi bizim böyük elçimiz, buradakı Türkiyə böyük, hörmətli Türkiyə Cümhuriyyətinin böyük elçisi az qala Komsomoldur. Yəni, ona istənilən məktubu da göndərirsən filan, qətiyyən reaksiyası yoxdur. Ayrı-ayrı tədbirlərdə rastlaşırsan, yapın funksioneri adamla görüşür, amma böyük elçi sanki görməzliyə vurur və keçir. Yəni, belə hallar var. Və yaxud deyək ki, AİNES çox möhtəşəm və çox da belə möhtərəm tədbirlər və böyük tədbirlər keçirdirdi və hakimiyyətlə iç-içə idi. Tamamilə iç-içə idi. O, ona nə deyə bilərsən və bütün siyasətini belədir. Bu, daxili bir məsələ olur sanki. Və bu, daxili məsələyə müdaxilə də etikadan bir az kənar olur. Sizin yəni etirazınız daxili məsələyə müdaxil olacaqdır? Təbii, deyəcəm, onun izahını deyəcəm. Və ondan əlavə biz hələ bilmirik ki, AİNES konkret olaraq deyilənə görə bağlanıb, yoxsa yox. Mən bildiyimə görə AİNES səhmlər paketinin əlindən alınacağına görə bağlanıb. Yəni, müəyyən bir faizinin əlindən alacaqdır. Budur, mən bildiyim, təhlilim bundan ibarətdir. Yoxsa ona qalanda, yəni bu AİNES-in quruculuğundan tutmuş bağlandığı, ayrı-ayrı vaxtlarda da bağlanıb AİNES və son bağlandığı günə qədər bu hakimiyyətlə iç-içədir. Amma burada insan haqları pozulur, burada azad mediaya hücum var. Bu azad media bəs nəzər nöqtəsini neynədir? Bu azad mediada niyə bizim hətta saytında belə AİNES Press-də Azərbaycan cəmiyyətini düşündürən, narahat eləyən məsələlər yox? İstənilən kriminal var, ata oğlunu öldürdü, oğul atadan imtina elədi, buna qədər bütün məsələlər var, amma Azərbaycan ictimai siyasi həyatına aid olan heç nə yoxdur. Və özü də vaxtı içəndə bu böyük bir doğrudan bir azad media idi, biz də bir sövrükdə biz sözümüzü deyirdik, özü də belə hətta Heydər Əliyev zamanında daha kəskin idi məsələlər, məsələn, indiki millət vəkilinə açıq şəkildə deyirdi ki, bir az da zarafatla deyirdi ki, hava limanında filan da haradan nə bilim, nə olur bu millət vəkili, indiki millət vəkili, aparıcı idi nəzər nöqtəsinin məşhur adamlarından biri idi, bunlar vardı və s. bu məsələlərdir. İndi biz deyirik ki, AİNES-in bağlanması doğru deyil. İndi bu doğru deyil, azad mediaya qarşı bir represiyadır və s. O da oradan başqası da deyir ki, sən demə bu Fətullah Güləndən müsahibə alır. Fətullah Güləndən müsahibə almayan varmı?
Belə bu bir. İkincisi ki, məsələn deyək ki, biz axı Türkiyənin daxili işlərinə qarışmırıq. Türkiyə də bizim daxili işlərimizə qarışmalı deyil. Yeri gəlmişkən, nə dərəcədə məqbuldur qonşu ölkədən dolayı ölkədə bir telekanalı və bir universiteti bağlamaq? Bu o deməkdir ki, üzr istəyirəm, Azərbaycanda dövlətçilik psixologiyası nəinki sıravi insanda, nəinki siyasətçidə və s. dövləti idarə edənlərdə belə yoxdur. Bunlar dövlətçiliyin əlifbasını bilmirlər, diplomatiyanın əlifbasını bilmirlər. Bu o deməkdir. Və bu ona görə də məsələ belə gəlib çıxır, belə olur ki, başlanğıcda dediyimiz bir şeyi bir daha təkrarlayaq ki, kefim belə istəyir, mən belə istəyirəm. Və salam. İndi fürsətdir budur. Və indi ANS-in bizə münasibəti, azad media kimi etib etməməklə nasılmıyor, biz ANS-in hüquqlarını qorumağa borcluyuq. Nə üçün? Gözümüz görə-görə bir haqq tapdanır. Buna etiraz eləməliyik. Onun dəxli yoxdur. Sabah inşallah Allah qoysa, AzTV-ni də bağlayarlar məsələn. Yenə də biz onların, Arif Alişanovun hüquqlarını və o kollektivin hüquqlarını qorumaq borcumuzdur. Nə üçün? O bizim vətəndaşımızdır və bizim doğal haqqımızdır. Və bu mütləq gec-tez olacaq. Təbii AzTV-ni bağlamayacaqlar, amma orada kiminsə deyək ki, həbs eləyəcəklər, tutacaqlar yeyintiyə görə, filana görə, filana görə, filana görə. Biz indi o yeyintiləri müdafiə eləməli deyilik. Bizlə bölüşməyiblər, xəbərimiz də yoxdur, heç buna iddiasında da deyilik, amma buna baxmayaraq, yəni bu insan haqqıdır. Bu bir azad mediyadır deyə bunu qorumaq lazımdır. Yəni burada hüquqlar pozulur deyə. Amma biz hər zaman axı bunların önündə olmuşuq. İndi bizdən kimsə soruşdu mu, məsələn deyək. Hətta biz dediyimiz kimi öz dediyimizi, öz istədiyimizi, cəmiyyətin o sosial sifarişinə aid etdiyimizi deyə bilmirik və yaxud deyiliksə, efirə getmirsə, deməli bu məsələlər mütləq və mütləq həm də təkcə bizim məsuliyyəti bizim deyil. Deməli, biz nəsə deyirik, amma da bu eşidilmir və yaxud eşidilməməkdən ötürü əllərindən nə gəlirlərsə eləyirlər. Və bunlar, amma bütün bunların hamısının gec-tez bir hesabı olacaq, mütləq olacaq. Amma bunların hamısı nəyə görə belədir? Azərbaycanın əsas problemini unutdurmağa görə. Yəni, bu problem yoxdur deməyə görə. Bugün 23-cü iyuldur. Bugün Ağdamın işğal günüdür. Ruhu şad olsun bütün şəhidlərimizin. Gün acın olsun, biz elə iki nəfər də danışanda, efirdə də olanda, harda olanda işğal günlərimizi yox, qələbə günlərimizi qeyd edirik. Allah onları bizə qismət eləsin. Amma bunu elə etmək lazımdır ki, bu aktuallıq kəsb eləməsin. Siyasət buna yönəlib. Bu doğru deyil. Başlanğıcda biraz bir deyək ki, aprelin əvvəlində yaxşı bir işlər oldu. Çox yaxşı bir işlər oldu. Yaxşı da kurs götürülmüşdü. Amma Azərbaycan hakimiyyəti birdən nədən vahimələndi? Şəhidinin dəfinindən çox vahimələndi. Şəhidin dəfinində arzu olunmayan adamlar vardı. Və arzu olunmayan qədər idi. Və bu qədər olmalı deyildi. Bu qədər bayraq olmalı deyildi. Siz təsəvvür edirsiniz belədir. Mən bunu canlı şahidiyəm deyə deyirəm. Mən iki şəhidin, bir albayın, bir əsgərimizin dəfinində iştirak elədim Sumqayıtda. Üçüncündə də iştirak eləyəndə gördüm ki, artıq polis bütövlükdə ancaq-ancaq xüsusi adamları burada çıxarmaqla məşğuldur. O cümlədən bizi. Yəni, bizi dəfində görmək istəmirlər. Və yaxud dəfinin bu cür təmtaraqlı olması və şəhidə layiq olması artıq kimlərisə başı işləməyən, amma çox böyük iş sahibi olan, vəzifə sahibi olan adamları narahat eləyirdi. Narahat eləyirdi, onu gördüm, dedilər ki, yox, belə olmaz, ağılları bunu kəsdi, artıq gördü, səngidi, növbəti şəhidlər, tamam, biraz başqa cür oldu, o əhval ruhiyyə başqa cür olar, bəs bizə qarşı çevirlər deyənlər tapıldı və bu ideyanı verdilər, ona görə də vəziyyət belə oldu. Yer gəlmişkən, Dağlıq Qarabağ münaqişəsi ətrafında baş verən son proseslər, gedən son müzakirələri necə qiymətləndirirsiniz? Çox xoşa gəlməz bir vəziyyətdədir Azərbaycanın götürdüyü kurs və məqbul ediləsi bir məsələ deyil. Ona görə ki, hal-hazırda vəziyyət bilirsiniz nədir? Azərbaycan mediası hakimiyyətin nəzarətində olan ancaq-ancaq İrəvanı tənqid eləməklə, Sərkisyana şəbədə qoşmaqla məşğuldur və bununla da bizim insanlarımızın zövqlərini belə hətta çorlayırlar. Yəni, kurs bu olmalıdır ki, kurs bu olmalıdır ki, biz təəssüflər olsun ki, aprel ayının əvvəlində əldə elədiyimiz bu və ya digər dərəcədə qələbəni Viyana danışıqlarında dəfn elədik. Məhz dəfn elədik. Ardında Peterburq görüşlərində də onun artıq sinə daşını da qoyduq. İndi qalıb baş daşını qoymaq. Məsələ bax bu cürü, dəfn mərasimi davam eləyir. Azərbaycan diplomatiyası Azərbaycanın əsgərinin əldə elədiyi qələbəni dəfn eləməklə məşğuldur. Çox təəssüf. Və bununla da indi bu baş bilənlərimiz, özdə yarımçıq baş bilənlərimiz var.
ideya verirlər, ideologlarımız var Azərbaycan hakimiyyətində. Onlar yarıdan da az türkdülər, yarıdan az türkdülər və özləri də xüsus olaraq deyirlər ki, bu cür eləsək daha doğrudur. Yəni, kampaniya sanki bu cür aparılsa, bu bizim xeyrimizdir. Nədir onun bizim xeyrimiz olanı? İctimai rəyi bu vətəndaşdır. Onun müxalifət iqtidar olmasını nasıl olmayaraq? Sən vətəndaşıva yalan danışırsın. Sən vətəndaşıva aldadırsan. Sən vətəndaşıva deyirsən ki, mənim bu kursum doğrudur. Və bu əldə elədiyimiz qələbəni də, bu güclü ordumuzu da, bu hərbi, nə bilim, texnikamızı da, bu silahlı qüvvələrin qabiliyyətini də, bu bizim bir nazirliyimiz var. Müdafiə Sənayesi Nazirliyi. Dünyanın bir 10-15 ölkəsində də silah satır sən demə. Biz belədir, dünyanın ən məşhur ölkələri bizdən silah alırlar. Və bunların hamısını nəhayətdə bağlayırsan buna və bu zəif, lap cizbəsər filan erməni hökuməti budur və biz də buyuq. Ən böyük ordu 20% torpaq yox. Ən böyük silahlar, texnika və bütün bu məsələlər. Bunlar tərs bir tənasibdir. Yəni, burada bir ağıl işləməlidir, başqa bir şey yox. Öz vətəndaşına yalan danışmalı deyil Azərbaycan hakimiyyəti. Deməlidir ki, biz, bax, o mübarizlik vardı. O mübarizliklə, bu qələbə ilə, bu əmr gözləməklə, bu əmri verib və yerinə yetirməklə biz öz işimizi görəcəyik. Biz nə döydük? 15 gün neçə faiz, neçə hektar, neçə kilometr bizdədir, yoxsa onlardadır. Ayıb bir şey. Mənim öz torpağımdır o. Azərbaycan dövləti ilə Ermənistan adlanan dövlətin sərhəddinə qədər mənim öz torpağımdır. Mən öz torpağımda gedib nəsə eləmişəm və bunu deməliyəm ki, bu nədir? Mən gedib bayrağımı nəhayətdə ora sancmalıyam. Tamam, təşəkkür edirəm sizə. Studiyamıza gəlib suallarımızı cavablandırdığınız üçün. Təşəkkürlər, sizə təşəkkür. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.